Tarix şurası növbəti iclası keçirmişdir. İclasda aidiyyəti qurumların müraciətlərinə baxılmış və müvafiq qərarlar qəbul edilmişdir. Azersus həmdə cəmiyyəti tərəfindən Tarix şurasına müraciət edilərək bildirilmişdir ki, son illər ölkədə həyata keçirilən işlər nəticəsində Azersu tərəfindən həyata keçirilən su təsərrüfatının coğrafiyası genişlənmiş, həmçinin fasilsiz su təsərrüfatının əhatə dairəsi genişlənmiş. Bu nəticəsində elektrik enerjisi xərcləri də digər xərclər artmışdır. Bütün bunlar nəticəsində isə artıq mövcud tariflərlə əldə olunan gəlir xərcləri qarşılamır və bununla bağlı dövlət büdcəsindən subsidiya ayrılır. Səmada cəmiyyət bildirmişdir ki, ə, xidmətin davamlılığının təmin edilməsi, keyfiyyətinin yüksəldilməsi üçün ən azı müddətdə dövlət büdcəsindən asılılığın aradan qaldırılması üçün tariflərin artırılması zəruridir. Məsələ tarif şurasının iclasında müzakirə olunmuş. Əhaliyə üzrə tariflər e, Bakı, Sumqayıt, Xırdalan şəhəri və Abşeron rayonu üzrə 70 qəpiy, ölkənin digər regionları üzrə isə 60 qəpiy səviyyəsində təsdiq edilmişdir. Həmçinin həmin iclasda Örközlər əhaliyə göstərilən dolantısuqlan axıdılması xidmətinin tarifi 30 qəpiy səviyyəsində təsdiq edilmişdir. Bununla yanaşı həmin iclasda Səhiyyə Nazirinin müraciəti əsasında dərman vasitələrinin ekspertiza tariflərinə də baxılmışdır. Həmçinin 50 dərman vasitəsinin qiyməti təsdiq edilmişdir ki, həmin bunlardan Tarif şurası tərəfindən təsdiq olunan, qiymətləri təsdiq olunan dərman vasitələrinin sayı 12440 ədəd olmuşdur. Qeyd etdim ki, qərarlar cari ilin fevral ayının 1-dən qüvvəyə minəcəkdir.